Bu əhvalat gec tez olmalı idi. Əslində məndən ötürü bu görüş gözlənilməz deyildi. Rüfətgil yaşayan evin yan yörəsində o qədər gəzib dolanırdım ki, əvvəl-axır Vika ilə rastlaşmalıydım. Xoş gördük. Xoş gördük. Necəsən? Laf yaxşı. Gedirdinsə sözüm yox. Heç olmasa mənlə bir qurucu xudafizləşəydi. Ya bir qırıq kağız qoyaydı. Sağlıqla qal, bağışla, mən özgəsini istəyirəm. Nə böyükdür ki? Nə sənin dalınca ağlayandım, nə də tutub səni zorla saxlayan. Bilirəm. Çox yaxşı. Onda bəs niyə demişdin ki, məndən qorxursan? Qorxub eləmirdim. Görmək istəmirdim, vəssalam. Niyə? Elə belə. Bəlkə zəhmət də olsa, məni başa salasan. Nəyə görə? Haçansa məni sevirdin axı. Olmayıb. Onda bəs mənə dediyin o sözlər nədir? Sənə heç nə deməmişim. Səndə vicdan var? Yox. Niyə mənlə bu cür danışırsan? Mən getməliyəm. Dayan. Gecikirəm axı. Səncə danışmağımız artıqdır? Hə. Eləsə get, saxlamıram. Sən ilanmışsın, ilan. Deməli, aldatmısan məni həmişə. Hə. Niyə görə? Ürəyim istəyirdi. Sənə alçaldırsan məni, yoxsa bilə-bilə eləyirsən. Bəs sən məni alçaltmırdın, alçaltmırdın. Elə gözləyirdin ki, haçan rədd olub gedəcəm evinlə. Düz demirsən, Vika, düz demirsən. Məni gizlədirdin, qonşulardan da utanırdın. Bəs necə yaraşmırdım axı sənə? Tərbiyəm yox, savadım yox, ata-anasız. Mən elə şey deməmişim. Demə, sən də aydındır. Əl çək məndən, əl çək. Nifrət edirəm sənə. Dayan, Vika. Nəyə deyirsən, andıcım? Sən xoşuma gəlirsən, tez-tez yadıma düşürsən. Bu görüşümüz də əslində təsadüfi deyil. Mən də təkəm. Gəl bir yerdə olaq. Axı deyirdin, sevirsən məni. O getdi. Aramızda olan bütün yaxşı şeyləri unudu. Yadında təkcə inciliyi, küsünü saxlayıb getdi. Axı mən nə eləyəydim ki, onun haqqında çox şey bilirdim. O bildiklərimi unutmaq üçün, o yükü üstümdən atmaq üçün mənə vaxt lazım idi. O vaxtı dostum vermədi, Rüfət.